əməkdaşlarımız Uzqardağ kəndi Daştatükdə bir qış günü olublar, yəni bir qış günü izləyiblər. Lənkəranın belə deyək kəndlərindən biridir, Uzqar kəndlərindən biridir Daştatük kəndi. Yəqin ki orada gözəl mənzərələr izləyiblər, gözəl çəkilişlər ediblər. Ümumiyyətlə Lənkəranın Uzqar kəndlərində elə bil qış həyatı daha maraqlı olur. Yəni daha romantik necə olur, necə baxımlı olur, gözəl olur. Çünki orada ağacların çoxluğu, ümumiyyətlə dağətəyə ərazilərdə, dağlıq zonalarda elə bil ki bir qar başqa cür olur. Yəni daha çox ora qar düşür. İnsanlar orada biraz elə bil daha köhnə mental dəyərlərlə yaşayırlar, yəni gəzirlər, dolanırlar, yəni şəhər mühitinə nisbətən. Yəni şəhərdə biz nə görürük? Avtomobillər, səs-küy, plan, amma kənd ərazilərində isə, dağlıq ərazilərdə isə əsasən maraqlı təbiətlə biz rastlaşırıq. Gəlsin, baxaq görək əməkdaşlarımız hansı görüntüləri təqdim edəcəklər və yaxud da hansı məlumatları bizim diqqətimizə çatdıracaqlar. Yolumuz Lənkəranın ucqar yaşayış məntəqələrindən biri olan Daştatük kəndinədir. Qarlı, soyuq qış günlərində dağ kəndlərinin maraqlı yaşam tərzi var. Şükürovlar ailəsinin qonağıyıq. Onların bir günlük qış həyatına birgə şahidlik etdik. Kəndin məşğuliyyəti heyvandarlıqdır. Keçmiş zamanda atabalıların bicarla da məşğul olurlar. İndi kənddən yaşayanlar heyvanla məşğul olurlar, toxucuqca soxuluruq. Yayda otu biz tədarik edirik, örüş yerimiz var. Tədarik edirik, qışda isə bunu hazır vəziyyətdə iynələrimizə yedizdiririk. Yayda isə iynələrimizi meşə buraxırıq. Meşənin gözəl təbiətində ot deyirlər. Gözəl saxlayırıq, yumurtasından istifadə edirik, ətindən istifadə edirik, mal qara saxlayırıq, şorundan, yağından istifadə edirik, belə-belə dolanışıqımızı keçirdirik. Həm də satmaq da lazım onda satırıq, bunun pulundan istifadə edirik, hər nədən istifadə edirik. Kəndlinin həyətində, yayda da, qışda da heyvanı, toyuq cücəsi hər nəyi olmalıdır. Onun cücəsindən, hər şeyindən istifadə eləməlidir. Mağazına, qonmuş qonşuya qaçmırıq, hər nəyi öz həyətimizdən götürürük. Thank you.
Kənd həyatı gözəl həyatdır, gözəl firavan keçiririk. Qarı gündür oturmuşuq, sərsə dürürük, samovarı dəmlirik, çayımızı içirik, müəyyən işlərimizi görürük, odun yarırıq, heyvan zadmalarını bırakırıq. Kənd həyatı, kəndin yaşayışı belədir. Zövqli tərəfləri də var, kəndin çətin tərəfləri də var. Zövq alır, təbiətdən zövq alırıq, bizim gözəl suyumuzdan zövq alırıq, gözəl insanlardan zövq alırıq, mehriban bağlardan zövq alırıq. Həyatın keşməkeşli tərəfləri də var, xoş tərəfləri də var. Hər tərəfdən məsələn bir zövq alırıq. Tək ki, salamatlıq olsun, aminamanlıq olsun. Ocağımız var, isti odunumuz var. Şükür Allah'a her şeyimiz var. Heç nədən körlük çəkmirik. Öz nəvələrimle, qışı məsəl üçün ocağımı qırağında balalarımı yığıram öz başıma. Otururuq, isti çayı, hər nə keçiririk. Gözəl həyatımız var, firavan həyatımız var, mehriban həyatımız var. Gözəl nəvələrim var. Oğlum da Bakıda işləyir, onun da 2 dənə balası var. Buradan onlara da salam söyləyirəm. Gözəl həyatımızdır, kənd həyatı belədir. Bax belə, kənd həyatının müəyyən çətinliklərinə rəğmən kənd insanı xoşbəxt olmağı bacarır. Çünki əmək sevərdi, zəhmət keçdi. Xoşbəxtliyiniz daimi, süfrələriniz bol ruzili, canınız sağlam olsun. Əziz kənd adamları. Pərvanə Əliyeva, Emil İsmailov, Lənkəran.